Və alhamdülillah. Və səlatu və salamə alə rasulillah. Amma bədt. Assalamu aleykum və rahmetullah və bərəkətuh. Əziz qardaşlar, biz bu gün sizə götürəcəyimiz dərs FK qaydalar silsiləsindən 4-cü dərstir. Və bundan qabaq 3 dərs, yəni 3 qayda götürmüş. Və o dərslərdə də demişdim, burada da təkrar edirəm. Yəni bu qaydalar e, o qaydalardır ki, çünki sual verə bilər ki, bu siravi cemaatın bu fıqı qaydaları bilməsində fayda varmı, onlara lazımdırmı və s. E, elə fıqı qaydalar var ki, bəli, lazım deyil, ola bilsin. Alimlər üçün, elm tələbələri üçün olan qaydalardır kərin yəni, insan ərab dinli bilsin və s. Amma bu qaydalar o qaydalardan deyil. Bu qaydalar ümumi siravi bütün müsəlmanlara aid olan, xüsusən də namazla və ümumən gündəlik ibadətlərlə əlaqəli olan qaydalardır. Hansı ki bu qaydaları öyrənməklə, bilməklə, başa düşməklə də bilirik ki, bir çox sualların cavabını tapmış olursan. Bir sıra problemlər aradan qalmış olur. Və o qaydalardan birini bu gün e, götürəcəyik. Və bu gün götürəcəyimiz qayda hansı məsələ ilə əlaqəli idi? Bayaq qardaş da sual verdi və belə suallar çox verilir. Məsələn, qardaş sual verir ki, bilmədən unutqanlıq səbəbindən Namazı dəstəmazsız qıldım. Və sonraım yadıma düşdü ki, mən dəstəmaz almamışdım. Namazın səhihdir yox. Namazı tezdan qılmalıyam yox. Çünki dəstəmaz namazda nədir? Şərtdir. Cavab bu olur ki, yox, namazı tezdan qılmalısan. Yəni sənin unutqanlığın kəsərlə olmadı burada. Çünki sən namazın bir şərtini pozmusan. Sonra başqa bir sual gəlir. Kimsə soruşur ki: "Namaz qıldım, sən demə paltarımda neciz var imiş, nəzasat namazdan sonra bilmişəm. Namazı qaytarım ya yox?" Çünki bu da namazın şərtlərindəndir ki, namaz qıldığın yer, namaz qıldığın paltar təmiz olmalıdır. Burada da şərti pozdun. Cavab bu olur ki, yox, burada ehtiyac yox. Namazı qaytarmağa ehtiyac yoxdur. Namazın yerindədir. Baxırsan, zahirən mövzu eyni olsa da, yəni hər iki halda da ibadətin şərtləri unutqanlıq səbəbi ilə, hə? bilmədən tərk olunub. Birində namaz qaytarılır, birində qaytarılmır. Birində həmin adamın bilməməzliyi Onun üçün üzr sayılır, o birisində sayılmır. Və bu gün götürəcəyimiz qayda məhz bu işgəlik, bu problemi elə bil ki, həll edən qaydadır. Qayda nədir? Qayda belədir ki, əşrût fi babil məmūrat la tasqut bil cehli vən nisyān. Və fit turuq tasqut bihimə. Yerinə yetirilməsi vacib olan şərtlər cahillik və unutqanlıq səbəbi ilə quvvədən düşmür. Tərk edilməsi, yəni aradan qaldırılması vacib olan şərtlər isə quvvədən düşür. Cahillik və unutqanlıq səbəbi ilə. Qayda budur bu qaydanı izah edəndən sonra, misallarını verəndən sonra tam aydın olacaq. Və bu qayda bu cür problemlərin həlli üçün sənə daima kömək edəcək. Və qaydanı izah etməmişdən qabaq bir şey bilmək lazımdır ki, şəriətdə şərtlər iki növdür. Ümumiyyətlə deyəndə ki, falan ibadətin şərti bu şərtlər iki növdür. Bu şərtin bu iki növünü bilmək lazımdır ki, hətta biləsən ki, bu qaydada gələn əşrût şərtlər hansı növdən olan şərtlərdir. Bunamda faydə üçün qeyd edirəm. Birinci növ şərt hansıdır? Şurutul vucub. Sonraam ikinci növ şurutus səhha. Şurutul vucub nədir? Yəni vacibliy şərti. Bu elə bir şərtdir ki bu olanda ibadət vacib olur. Olmayanda bunsuz da ibadət kəsərlidir. Amma vacib deyil. Buna deyirlər şurutul vucub. Yəni məsələn Namaz ibadəti üçün buluq yaşına çatmaq şərtdir ya yox? Şərtdir, amma hansı yönlə? Səhili yönündən, vacibliy yönündən, vacibliy yönündən. Yəni şurutul vücubdur. Buluq yaşına çatmaq namaz üçün vacibliy şərtidir. Yəni insan buluq yaşına çatanda namaz ona vacib olur. Buna görə deyirlər vacibliy şərtidir. Amma biri buluq yaşına çatmayıb. 10 yaşı var, namaz qılar. Buluq yaşına çatmayıb. Bu buluq şərti yerində deyil. Namaz səhih deyil? Namaz səhihdir. Çünki bu şurutu səhih deyil. Səhili şərti deyil, vacibliy şərtidir. Aydın oldu? Başqa bir misal. Oruc ibadəti üçün İnsanın muqim olması oruz ibadətinin vacib olması üçün insanın muqim olması şərtidir. Yəni səfərdə olmaması. Buna bu şuru turucu vacibliyi şərtidir. Yəni sən səfərdə değilsənsə sənin oruz ibadəti vacibdir. Amma birdən səfərdəsənsə bu şərt yoxdur. Oruz tutsan Orucun batildir? Yox. Tuta bilərsən, amma vacib deyil. Aydın oldu? Başqa bir misal. Qadının həcc etməsi üçün tək səfərə çıxmaması yanında məhrəminin olması vacibdir. Yəni şərtdir bu. Bu hansı növ şərtdəndir? şurutussihha yoxsa şurutulvucub şurutulvucub nə mənada şurutulvucub yəni qadının imkanı var biznesmendir tacirdir ticarəti var pulu var həcc edə bilər həcc edə bilər amma tutaq ki onunla həccə gedəcək məhrəmi yoxdur ona həcc vacib olur yoxmu vacib olur Çünki qadının məhrəmi ilə birlikdə çıxması nədir? Şərtdir. Bu vacibliy şərtidir. Bu yoxdur deyənə həcc ona vacib olmadı. Amma birdən məhrəmsiz getsə həcc-i səhihdir ya yox? Həcc-i səhihdir. O heç ki asidir. Tövbe etməlidir. Amma həcc-i səhihdir. Çünki bu şərt şurutu sıhhedi, səhihli şərti deyil. Vacibli şərtidir. Bu şərtlərin vücub aydın oldu. Bax, qaydada qeyd edilən şərt bu deyil. Qaydada qeyd edilən şərt bu deyil. Çünki onsuz da bu vacibliy şərti ibadətin vacib olması üçün şərtdir. O olmasa da ibadəti etsən də ibadət onsuz da səhihdir. Məqim deyil, səfərdədir, oruçdur, səhihdir. Vacib olmasa da Buluğ yaşına çatmayıb. Namaz ona vacib deyil, qulur səhihdir. Məhrəmi ilə birlikdə həcc eləmədi. Günah daşsa da ibadəti, həcc-i səhihdir. Aydındır? Qaydamızda qeyd edilən şərt bu növ şərtdən deyil. Hansı növ şərtdəndir şurutu sıhha? Səhli şərt o şərt ki ibadətin keçərli olması üçün şərtdir. Məsələn, namaz üçün vaxtın girməsi, namaz üçün qibləyə yönəlmək, namaz üçün namaz qıldığın paltarın, namaz qıldığın yerin təmiz olması, satr-ı avra örtüləcə yer, yerlərin örtülməsi ki özünə xas, qadın özünə xas. Bu şərtlər nədir? Şurutu sıhha. Səhihli şərtidir. Yəni bu şərtlər olmasa ibadət nədir? Batin. İbadət keçərli deyil. Buna deyirlər nə? Şurutu sıhha. İbadətin səhihi olması ibadətin keçərli olması üçün labid olan şərtlər. Aydındır? Deməli, bu qaydada qeyd edilən şərt hansı növdəndir? Birinci yoxsa bu? 2-ci. Aha. Qayda da deyir ki, əş-şurût bu şərtlər ki var ibadətin keçərli olması üçün, səhih olması üçün Məqbul olması üçün o labid olan şərtlər ki var, qayda deyir ki bu şərtlər özü də iki hissəyə bölünür. Bir var əşrût fi bəbi l-məmmurat, bir də var əşrût fi bəbi tərük. Yəni yerinə yetirilməsi vacib olan şərtlər var. Bir də tərk edilməsi, aradan qaldırılması labid olan şərtlər. Deməli ibadət üçün o labid olan, ibadətin keçərli olması üçün zəruri olan bu şərtlər də iki iseyə bölünür. Bu şərtlərdən eləsi var ki, əşrût fi babil məmûrat. Yəni onları yerinə yetirməlisən. Məsələn, namaz üçün dəstəmaz al. Sən dəstəmazı almalısan, yoxsa tərk etməlisən. Almalısan. Deməli, dəstəmaz namaz üçün hansı növ şərtlərdəndir? Yerinə yetirilməsi vacib olan şərtlərdəndir. Buna deyirlər əşrût fi babil məmûrat. Əmr edilən, yerinə yetirilməsi əmr edilən şərtlər. İkinci növ şərtdirsə aradan qaldırılması, izale edilməsi, tərk edilməsi, yox edilməsi vacib olan şərtlərdir. Məsələn, namaz qıldığın yerdə nəcasət varsa, namaz qıldığın paltarda nəcasət varsa, o nəcasəti aradan qaldırmaq, təmizləmək şərt deyə yox, şərtdir. Bu əşrût fi bəbi turoq. Yəni tərk edilməsi, aradan qaldırılması, yox edilməsi vacib olan. Bu yöndə olan şərt aydın oldu fərq. Qayda da deyir ki, qayda bu iki növ şərti bir-birindən ayırır. Qayda deyir ki, əşrût fi babil məmūrat. Yəni yerinə yetirilməsi vacib olan şərtlər, məsələn, dəstəmaz kimi. Bunu etməlisən. Lə təsqut bil cehl və nisyān. Cahillik səbəbi ilə namaza təzə gəlib bilmir dəstəmas almalıdır. Və ya unutqanlıq səbəbi ilə qüvvədən düşmür. Heç bir qüvvədən düşmür. Yerində gətirilməsi vacib olan şərtlər cahillik, unutqanlıq səbəbi ilə qüvvədən düşür, düşmür. Düşmür. Amma əş-şurut i bab-ı turuq tasqut behuma amma terk edilməsi labid olan o şərtlər var ha necasetə aradan qaldırırsan silirsən yox edirsən o o şərti yerinə yetirməsən cahillik səbəbi ilə unutqanlıq səbəbi ilə o qüvvədən düşür ibadat səhihdir qayda aydın oldu ona görə dərsin əvvəlində heç şey də deyim iki sual. Hər ikisi də namazın şərtləridir, amma cavablar fərqlidir bu qaydaya əsasən. Ona görə biri unutqanlıqdan dəstəmaz almadan namaz qılsa, indi bu qaydanı tətbiq edirik. Biz ona nə de deyəcəyik? Deyəcəyik ki, ehtiyac yoxdur, namazın yerindədir. Yoxsan deyəcəyik ki, yo, burada unutqanlığın üzr deyil. Namazı tezliklə qılmalısan. <laughs> Niyə? Çünki onun tərk elədiyi unutqanlıq səbəbi ilə tərk elədiyi şərt əmr olunur. Yerində yerinə yetirilməsi əməl edilməsi vacib olan şərtlərdəndir. Amma birdən biri namaz qıldı və sən demə paltarında və ya namaz qıldığı yerdə necis var imiş? Bilməyib. Sonradan görüb. Namaz keçərlidir yox. Namaz keçərlidir. Çünki necasetdən aradan qaldırmaq bu şərt bir şey yerinə yetirmək yox, aradan qaldırmaq yönündə olan şərtdir. Deməli şəriət, şəriət fikir verdisə, əmrlərlə qadağaları bir-birindən ayırdı. Gästəməz almaq namaz üçün əmr edilir. Bu əmrdir. Amma paltarın necis olması Bu tərk olunmalıdı. Bu yəni nə idi? Yəni sual verilsə ki, bu qaydanın dəlili nədir? Bu qaydanın dəlili odur ki, bir çox dəlili var. Dəlillərindən birisi də budur ki, alimlər şəriətin ümumi qaydalarına, şəriətin ruhuna, şəriətin dəlillərinə baxıblar, görüblər ki, Şəriət əmirlərlə nəhiyləri bir-birindən ayrılır. Yerində yetirləsi şeylərlə tərk olması şeyləri bir-birindən ayrılır. Nədə bir çox şeydə. Məsələn, o şeylərdən birisi məsələn haramları götürək. Haramlar iki növdür. Bir var insan Əmrilən şeyt tərk edib harama girir. Namazı, orucu, zəkatı, həcc-i, cihadı, qurban tərk etməyi kimi. Yəni bir adam namaz qılmasa harama girdi kirmədi. Yəni namaz qılmasa böyük günah sahib oldu olmadı. Oruc tutmasa böyük günah sahib oldu olmadı. Bu adam necə böyük günah sahib oldu? Əmri tərk etdiyinə görə. Birdə var, qadağanı işləyərək günahkar olmaq. Allah azza və cəllə deyir ki, yalan danışma, danışdı, günaha girdi. Sizcə bunlardan hansı daha böyükdür? Yəni əmr ediləni tərk edib günah qazanmaq, yoxsa qadağan olunanı işləyib günah qazanmaq? Əmr, əmr olunanı fikri verdiniz, şəriət ayırdı. Ona görə Adem əleyhissalam qadağan olunanı yerinə yetirib harama girmişdi. İblis isə ona əmr ediləni tərk edib harama girmişdi. İblisi ilə Adəm əleyhissalamın işlədikləri o əməllər arasında əsas fərq budur. Və bu barədə bizim ayrıca bir dərsimiz var. Ki əmr ediləni tərk edib harama girməklə qadağan olan bir şeyi yerinə yetirib bununla günaha girmək arasında ondan artıq fərq gətirmişik. Və məsələn başqa bir misal şəriət başqa nədə fərq qoyur? Məsələn şəriət əmr olunan şeylərə üstünlük verir. Onu daima üstün tutur. Ona görə əmr olunan şeylərdə istitaanı, gücün çatmasını şərt qoyur qadağaları tərk etməkdə bunu şərt qoymur. Yəni Allah zəvacalla deyəndə ki, orus tut, bu əmirdir ya yox? Əmirdir. Burada qulun gücünün çatmağı şərt deyə yox. Şərtdir. İnsan xəstədirsə orus tuta bilmirsə tutmur. Və namaz. Ayaq üstə qıla bilmirsənsə Oturub qulursan, oturub qula bilmirsənsə uzanıb. İnsan bir münqəri görür, əli ilə düzəldə bilmirsə, dili ilə, dili ilə düzəldə bilmirsə, qalbi ilə, hədisdə də gəlir. Fa illam tastatiə. Əgər gücün çatmasa, belə elə. Əgər gücün çatmasa. Deməli, əmrləri yerinə yetirməkdə gücün çatmağı şərtdir. Amma qadağalarda yox. Allah azza və kəllə belə demir ki, zina etmə. Əgər gücün çatmasa, qibətdən uzaqdur. Əgər gücün çatırsa. Belə demir. Qadağalarda gücün çatmağı şərt deyil. Bu təbii olaraq belədir. Yəni elə bil ki bir böyük daşdır, yarım tonluq. Mən sənə desəm ki, "Get o daşı qaldır." əmrləsən. Sən deyə bilərsən, "Gücüm çatmır." Amma mən desəm ki, "O daşı qaldırma." Sən deyə bilərsənmiki, "Gücüm çatmır." Mən dedim qaldırma. Mən demədim ki, qaldır. Deməli şəriət əmirlər ilə nəhiylər arasında fərq qoydu, qoymadı. Qoydu. Və başqa fərqlər var, var. Məsələn, əmirləri yerinə yetirmədə niyyət şərtdir. Amma tərk olması şeylərdə niyyət şərt deyil. İnsan namaz qılırsa niyyət şərtdir. Qibətdən uzaq durursa niyyət şərt deyil. Həmçinin də bu qaydadadır. Bu qaydada da bu qayda tətbiq olunur. Yerində yetirilməsi vacib olan şərtlər dəstəmaz kimi. Cahillik unutqanlıq səbəbi ilə quvvədən düşmür. Amma tərk olunması, aradan qaldırılması labid olan şeylər ki var. Şəriət onu şərt kimi qoyub o şeylər cahillik səbəbi ilə, unutqanlıq səbəbi ilə güvvdən düşür. Məsələn, indi bəzi misallar deyəcəm. Bu qaydanı artıq başa düşdük, düzdürmü? Bu qaydanı özümüz tətbiq edək. Elə bil ki bir qardaş gəlir, sizə sual verir. Siz də artıq bu dərsdə oturmusunuz. İnşallah qaydanı da başa düşmüsünüz ki belə anladım. İndi bu qayda üzərindən artıq özünüz fətva verirsiniz olmusuz müfti bir dənə qaydanı bilməklə onlarla sualın cavabını almış oldun. Və bu dəstərlə də keçdiyimiz qaydalar budur. Bu 4-cü bu, qaydadır. Hamısı sənə lazım olan. Sənin suallarına cavab verən, işgəlləri aradan qaldıran qaydalardır. Və izah edəndən sonra asandır. Başa düşülməsi çətin də deyil. Məsələn, belə bir sual versək ki, Məsəl üçün. Oruz ibadəti. Oruz ibadəti. Bir adam bilmədən, yəni belə deyək, oruz ibadəti üçün yeməmək, içməmək, yəni yeməkdən, içmədən uzaq durmaq. Başqa ibarə ilə desək, yeməyi, içməyi tərk etmək. Şərtli ya yox. Ha. İndi orustan birisi bu şərti əməlləsmədi. Unutqanlıq və cahillik səbəbiylə, bilmədən. 7. Bilmədən içdi. Orus pozuldu ya yox? Yox. Pozulmadı. Bu qaydaya görə. Çünki onun yerinə yetirmədiyi şərt hansı növdən olan şərtdir? aradan qaldırılması tərk eləmək. Tərk, yəni bu yeməyi, içməyi tərk eləməlidir. Bu orucda şərtdir. Ona görə cahilliyi səbəbiylə yedi, içdi, orucu batil olmadı. Qaydanı tətbiq elədik. Yəni eləməmək. Aydındır? Başqa bir misal. Məsələn, namaz ibadəti namazda danışmaq Namaz pozur. Çünki namaz qılan Allah kəlamından başqa və ibadətdə varid olan o zikirlərdən, dualardan başqa dünya kəlamından nə isə danışmalı deyil. İndi biri namazda, namazda bu şərti pozdu. Bilmədən. Və ya cahillikdən namazda bir danışdı. Bilmədən qeyri ixtiyari Və cahillikdən, bu hökmü bilmir. Namazda danışdı. Pozulur, pozulmur? Pozulmur. Niyə? Çünki bu yerinə yetirilməsi vacib olan şərt deyil. Tərk edilməsi lağid olan şərtdir. Yəni bu namaz qılanda dünya kəlamını danışmamalıdır. Bunu tərk etməlidir. Tərk eləməyib. Cahillik səbəbi ilə bilməməslikdən pozulmur. Sonra başqa bir misal Məsələn namaz ibadəti və ya başqa ibadətlər bu namazın şərt deyil. Bütün ibadətlər üçün çünki bu şərtdir. Niyyət. Namaz olsun, həcc olsun, oruç və digər ibadətlər. Niyyət. Baxın. Niyyət ibadətdə şərtdir ya yox. İnnamal a'malu binniyyat. Amallar niyyətlərə görədir. Hazırda əsasən alimlər deyiblər ki, məsələn, niyyət ibadətdə, indi namazı götürsək, niyyət namazda şərtdir. Baxın. Tərk olunması lapid olan şərtlərdən, yoxsa yerinə yetirilməsi. Yerində yetirilməsi. İndi biri namaz qıldı niyyətsiz və ya niyyəti yerində deyil. Məsələn, zöhrü qılmalı idi, əsr niyyəti ilə qalıb. Amma qılıb dörd rükəti Bu qayda ilə, bu qaydaya əsasən ona nə deyirik namazı tezdən qılmalıdılar yox tezdən qılmalı. Görəsən özünə səwav verirsiniz. Çünki qayda deyir ki əşrût fi babil məmūrat la tasqut bil, bil cehl və nisyān. Yerində yetirilməsi vacib olan şərtlər, məsələ niyyət, cahillik, unutqanlıq səbəbi ilə quvvədən düşmür. Gərə yerinə yetirəsən. Niyyətsiz qılmısan, namaz batildir tezdən qılırsan. Quvvədən düşmür fikir verdiniz. Baqaqları qardaşım verdiyi suala gəldik. Dərsdən əvvəl qardaş sual vermişdi. O sual cavablandırmadıq, saxladıq dərsə. Bu qaydanı tətbiq edəcək qardaşın özü. Heç kim deməsin. Deməli qardaş sual verdi ki, bir pirdə namaz qılıb. Pirdə namaz qılıb. Aha. Əslində pirdə namaz qılmaq bu yerinə yetirilməsi labid olan bir şeydir, yoxsa tərk, tərk edilməsi? Tərk edilməsi. Sən isə tərk etməmsə, bilməməzlikdən qılmısan. Səbirli olun, qardaş özüdürsən. Namazın səhihdir ya yox? Səhihdir. Özünə səhv verdin. İndi təəccüblənməyin ki, suallara cavab verəndə necə verirsiniz? Necə bilirsiniz? Özünüz verirsiniz də? Asardım. Hə, asanı tapmısınız. Elhamdülillah. <laughs> Gücən qardaş dərsdən əvvəl verdiyi suala özü artıq cavab verdi. Çünki bu tərk olunması labid olan bir şeydir ki, bu yerdə namaz qılmaq olmaz. Minbəb i turuqdur. O, bu şərti ihmal edib də bilməməslikdən, bilməməslikdən hə, namazı keçərlidir. Biz ona demirik ki, o namazı getdəsən qıl. Namazı yerində. Bilə-bilə etsəydi heç. Söhbət gedir bilməməslikdən. Qaydanın faydasını gördüz. Başqa bir misal. Bu sual da çox verilir. Hətta bu məsələ e, alimlər arasında, fəqihlər arasında ixtilaflı məsələdir. Hətta bu qayda ilə biz bu ixtilafdan çıxmış oluruq və ya bu qayda ilə bu ixtilafdakı raci doğru olan rəyi bilmiş oluruq. Özünüz cavab verəcəksiniz. Məsələn, biri qurban kəsir. Olur belə. Yaddan çıxdı bismillah demədi. Hə? Yaddan çıxdı, bismillah demədi. Baxın. Qurban kəsənin bismillah deməsi şərt deyil ya, yox. Şərtdir. Bu yerinə yetirilməsi vacib olan şərtlərdəndir, yoxsa? Bəli. Bu da unutdu, yadından çıxdı, birdən demədi. Bu heyvan. Ə, çinə yemək olar, olmaz? Bu qayda ilə. Olmaz. A. Qardaş dedi olar. Bax. Heyvan kəsərkən bismillah demək yerinə yetirilməsi vacib olan şərtdir ya yox? Qayda nə deyir? Əşrût fi babil məmūrat. Yerində yetirilməsi vacib olan şərtlər cahillik və unutqanlıq səbəbi ilə quvvədən düşmür. Yemək olar olmaz. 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 Olar olmaz. Olar olmaz. olmaz. Ə olmaz nəyə görə dedi? Bism bismillah ilə bətiləməsi əmr olmağı ilə ya da bismillah siz tək olmaz. Yox, yox, yox. Bismillah. Yəni, əmirdir, yəni. Əmirdir, bəli. Yəni əmirdir. yerinə yetirilməsi vacib olan şərtdir. Bu şərt iptal edilib, ləğv edilib. Bu şərt yerinə yetirilməyib unutqanlıq səbəbi ilə. Bu şərt qüvvədən düşür, düşmür. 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 Əti olmayar, olmaz. Hı -hı. Olmaz. Qayda nə idi bizə? Çünki yerinə yetirilməsi vacib olan şərt deyil, Bismillah. Hı -hı. Cahilli səbəbiylə qüvvədən düşür, düşmür. Düşmür. Ona görə bu misalı axıra saxladım. Çünki bu ixtilaflıdır alimlər arasında və doğru olan da budur. Və bu qayda ilə biz bu ixtilafdakı racih olan rəyi də bilmiş olduq. Və son olaraq da qaydanı təkcirlər edirik. Qayda budur ki, şurut fi babil məmumat la tasqut bil cehl və nisyān və fi t-turuq tasqut bihima. Yerini yetirilməsi vacib olan şərtlər bilməməslik və unutqanlıq səbəbi ilə heç vaxt quvvədən düşmür. Görə ibadət mütləq təsəddən yerinə yetirilsin. Amma o aradan qaldırılması, tərk olunması, labid olan şeylərdə ki, şəriət onun şərt qoyub, o şeylərdə o şərtlər cahillik və unutqanlıq səbəbi ilə quvvədən düşür və ibadət kəsəllə olur. Və doğrusun Allah bilir və sallallahu alaihi Muhammed və alih və sahbihi və sallam.